Salam yoldaşlar, mən Fərid Əliyev, FES Akademiyanın Azərbaycan dili və ədəbiyyat müəllimi. İndi isə bir il mətni ilə bağlı olan sualların izahına baxacağıq. 41-ci sualda deyir ki, mətnə əsasən Fuad obrazı ilə bağlı doğru fikirlər, Fuadla bağlı doğru fikirlər lazım idi. Bir də deyir ki, universitetə daxil olmaq üçün bilik kifayət etmir, xeyr, yəni imtahan vermir, bir səhvdir. İmtahandakı uğursuzluqdan sonra zavodda işləmək məcburiyyətində qalır. Xeyr, bu da yanlış fikirdir. Elə 1 ilə 2-ni çıxarsaq, birdən cavablara baxaq. Aha, elə cavab çıxır. Demək, qalır bizdə A variantı. Amma yenə də baxaq. 3-də deyir ki, Usta Səlimlə səmimi münasibət qurmağa nail olmuşdur. Bəli, onların danışığında biz bunu görürük. Daha sonra işin incəliklərini də öyrənir. Bəli. Ona görə A variantı testinin doğru variantıdır. 42-də deyir ki, hansı cümlədə mətndə üzərində rəqəm yazılmış sözlərdən heç birinin mənasına uyğun işlənməyib. Demək, birinci sözümüz israrla sözüdür. İkinci sözümüz hüzün sözüdür. Hüzün, düzdürmü? Aha. Üçüncü sözümüz qıvraqdır. Daha sonra dördüncü sözümüz ovqatdır. Ovqat. İndi sualda da deyir ki, mətndə üzərində rəqəm yazılmış sözlərdən heç birinin mənasına uyğun söz işlənməyib. Hansı variantda? Baxaq, əhvalının xoş vaxtında heç nəyə etiraz etməzdi. Əhvalını nə ilə ovqatını xoş vaxtında əvəz eləyə bilər. Almurad çevik hərəkətlə qalxıb ata mindi, yəni qıvraqla əvəz eləyə bilərik. Demək, ovqat 3 ilə 4 ilə əvəz eləyə bildik. Çeviki də qıvraq. Müğənninin səsi insana kədər də hüzünlə əvəz eləyə bilərik. Daha sonra rəisin təkidinə baxmayaraq təkid. Düzdürmü? İsrarına baxmayaraq, ona görə qalır elə E variantı. Daha sonra 43-cü sualda deyir ki, mətnə əsasən boşluqların yerinə yazıla biləcək cümlələrin ardıcıllığını müəyyən edin. Birinci boşluğumuz belə idi. Briqada, demək, bu cümlənin əvvəlində briqada yoldaşlarım Qocaman Usta, Səlim, Muxtar, Əhəd işin incəliklərini mənə öyrətdilər. Fikir versək, burada elə 2-ni yaza bilərik. Artıq zavodda işlədiyim bir neçə günü idi. Briqada yoldaşlarım Qocaman Usta, Səlim, Muxtar, Əhəd işin incəliklərini mənə öyrətdi. 2 ilə də başlasaq, qalır bizim əlimizdə 2 variant, ya B, ya C. Ona görə baxaq 4-də. 4-də deyir ki, qabaqçı kimi işləyə bilmirəm, barmaqlarım sözümə baxmır. Bunu da Səlim deyir. Mən çoxdan deyir ki, özümə oxşamıram oğul. Qabaqçı kimi daha işləyə bilmirəm, barmaqlarım sözünə baxmır. Bəli, 2 ilə 4 ilə davam eləsə B variantı olacaq. Sonra 3-cü boşluğa yaza bilərik ki, ustanı bu yoldan çəkindirməyə təşəbbüs göstərməyə mənasız olduğunu düşünüb sustum, yəni Fuad. Burada yazırıq, onun əzabını, ağrısını, artıq zavodda faydasız olduğunu düşünməsini neyinirdim? Anlayırdım, bəli. Daha sonra 3, ən çətin böhranlı vaxtımda əlimdən tutub mənə dəstək olan qüvvət, mətanət hissi aşılayan insanları tanıdım. Bunun da ki, ən son, ən əsasından əvvəlki boşluğa yazmalıyıq. Daha sonra 44-cü sualda deyir, mətnə əsasən səbəbini müəyyən etmək mümkün deyil. Ustanın işdən getmək istəməsini, bəli, bunu müəyyən eləyə bilərik. Artıq belə deyək də, özü deyir ki, mənim qulaqlarım eşitməsində, yəni belə deyək ki, Səlim görəsən haçan gedəcək. Demək, bunu müəyyən eləyə bilirik. 1 ilə olanları çıxırıq. Daha sonra ananın işdən çıxmasının, bəli, bunun səbəbini belə deyək, müəyyən etmək mümkün deyil. 2 ilə olanı götürsək, onda da qalır nə? C variantı. Amma yenə də baxaq. 3-də deyir, Fuadın zavodda işləmək qərarını, bəli, bunu müəyyən etmək olur. Daha sonra ananın övladlarını tək böyütməsinin, bəli, səbəbini müəyyən eləmək olmur. Ona görə C variantı olacaq. Fuadın öz işi ilə bağlı məmnuniyyətinin, bəli, yoldaşları filan onu neyinir? Tərifləyir də. Daha sonra demək 45 mətninə əsasən cədvəldəki uyğun fikirləri deyir müəyyən edin. Mətndə məlumat var, mətndə məlumat yoxdur. Baxaq, müəllimləri Fuadın gələcəyi ilə bağlı yüksək fikir deyirlər. Bəli, deyirsən, baxın buradan, deyir ki, yaxşı riyaziyyatçı olacaqsa, məşhur deyir, Fuad məşhur riyaziyyatçı olacaq deyirdilər. Daha sonra demək bunu, bu haqda məlumat var. 1 ilə olanları da götürsək, demək B, C olmayacaq. Fuad zavodda maşın qayırma sahəsində çalışır. Xeyr, yəni bu haqda məlumat yoxdur. 2-ni də çıxsaq, 2-dən çıxsa qalır 1, 3, 5, 6, 1, 4, 5, 6. Ona görə 3-ə baxırıq. Üstə deyir ki, Fuad zavoda gələndə Usta Səlim düşünmüşdü ki, nə vaxtsa onu Fuad əvəz edəcək.
Bəli, bu haqda deyir. Daha sonra mətndə məlumat yoxdurdan da ki, baxaq, 4-ə baxaq bir dənə. Fuad ailənin yeganə övladı deyil. Bu haqda məlumat var da. Çünki deyir ki, o anam, baxın burada. Anam deyir ki, o qardaşımla məni tək böyütmüşdü. Demək, bu haqda məlumatı var, götürmürük. 4-ü də götürmürüksə, avtomatik D variantı qalır. Baxaq 5-ə, ustanın gedişindən sonra işçilərin biri onun yerinə keçir. Bəli, bu haqda məlumat yoxdur. Daha sonra briqadanın digər üzvləri ilə qoca ustanın işdən getməsinə qarşı idilər. Bəli, bu haqda məlumat yoxdur. Ona görə 1 3 5 6 olacaq. 46-cı sualda deyir ki, mətn əsasən əvvəlində işarə qoyulmuş ifadələrin mənasını müəyyən edin. Baxaq. Birinci bu idi. Bu qulağımdan girib, o biri qulağımdan çıxırdı. Yəni, bunu necə əvəz edə bilərik? Bir dəqiqə. İşarə qoyun ifadə mənasını müəyyən edib yazın. Yəni, bu qulağımdan girib, o biri qulağımdan çıxırdı. Yəni, vecinə almırdı. Vecinə almamaq yazıram bura. Vecinə almamaq. Ondan sonra yaza bilərik məhəl qoymamaq. Məhəl qoymamaq. Bu tipli, belə deyək, yaza bilərsiniz sözlər. Daha sonra hansı idi? Daha sonra burada var idi ki, uçmağa qanadım yox idi. Yəni, uçmağa qanadım yox idi. Yəni, çox sevinirdim. Nə bilim, çiçəyə çıtlamaq kimi. Uçmağa qanadım yox idi. Çox sevincli. Çox sevincli idim. Daha sonra çox sevincli idi. Nə bilim, çiçəyə çıtlamaq. Çiçəyi çırtlamaq və s. tipli birləşmələr yaza bilərsiniz. Daha sonra o biri nə idi? O deyir ki, öyrəndim, həyat məktəbi keçdim. Həyat məktəbi keçdim, yəni təcrübə əldə etdim, məsələn. Yaza bilərsiniz ki, təcrübə əldə etdim. Bu tipli, yəni belə deyim də, cümlələr yaza bilərsiniz. Nə bilim, təcrübə qazandım, təcrübə əldə etdim. İndi kim necə yazıbsa, təbii ki, bu fikirlərə uyğundursa, düzgün götürüləcək. Daha sonra 47-ci sualda deyir, mətnə əsasən cədvəli tamamlayın. Cədvəllə bağlıdır. Mətnə əsasən Eyler-Venn diaqramını doldurun. Yəni, bunlar təqribi belə bir cədvəl olub. Eyler-Venn diaqramı ilə də bağlı belə bir şey olub ki, burada verib Səlim, düzdürmü? Burada da verib ana. Yəni, oxşar fərqli xüsusiyyətlər yazılmalıydı. Məsələn, Səlimə aid nə yaza bilərsiniz fikir? Məsələn, işdən çıxmaq istəyirdi, təcrübəli idi. Oxşar fikir kimi, yəni o Eyler-Venn diaqramı ortaq xüsusiyyətinə yaza bilərsiniz ki, hər işi zəhmətkeşdir. Anıya, məsələn, övladlarını neyinir tək başına, əzab-əziyyətlə neyinir, böyüdür. Daha sonra övladının təhsil almasını istəyirdi, nə bilim, bu tipli, yəni, məqamlar yaza bilərsiniz. Daha sonra 49-da deyir ki, insan həyatda öz yerini tapanda əsl xoşbəxtliyə çatır. Aforizmini mətnə əlaqələndirərək fikrinizi yazın. Bu da ki, təbii ki, bu fikri kimə aid edə bilərik? Fuada, düzdürmü? Fuada aid edə bilərik. Fuadla da bağlı deyək ki, bunu əlaqələndirib yazmalısınız. Məsələn, deyə bilərsiniz ki, Fuad bütün çətinliklərə baxmayaraq öz savadı ilə, nə bilim, tələbadanı qazanır filan. Bu tipli cümlə yaza bilərsiniz. Daha sonra 50-ci sualda deyir ki, altından xətt çəkilmiş cümlənin mətnin səciyyəvi, üslubi xüsusiyyətlərinə uyğun zənginləşdirməklə yenidən yazın. O cümlə də ki, budur. İndi mən anama dəstək olmaq istəyirdim. O qardaşımla məni tək böyütmüş, çox çətinliklər görmüşdüm. Bunu da biz belə genişləndirə bilərik ki, məsələn, necə genişləndirir? İndi mən anama dəstək olmaq istəyirdim. Nə bilim, indi mən həyatın bütün çətinliklərini, istirablarını, əziyyətini görmüş anama dəstək olmaq istəyirdim. O neynir? Qardaşımla məni bütün çətinliklərə sinə gərərək böyütmüş, çox əzab-əziyyət görmüşdür. Yəni, bu tipli genişləndirib bu cümləni yaza bilərsiniz. Belə bu il, bir il mətni ilə bağlı suallara da baxdıq. Sağ olun.